Hazreti Musa aleyhisselamın vaxtında, təbii ki, Hazreti Musa aleyhisselam da Tur-i Sinaya gedib Allah'la həm söhbət olardı, danışardı, insanların sözünü Allah'a və Allah'ın tapşırıqlarını insanlara. Münacata gedərkən görür, Həzrətin yolu üstündə bir kişi dayanıb, deyir, ya Musa, hara belə gedirsən? Deyir ki, gedirəm Allah'la Tur-i Sinaya münacat eləməyə, danışmağa. Deyir, sən münacat eləyəndən sonra Allaha deyərsən ki, mən nə qədər günah eləyirəm, heç Allah mənə əzab yollamır. Axı, günahı olana əzab olmalıdır. Amma mən nə qədər günah eləyirəm, heç Allah mənə günah yazmır, günah yollamır deyə. Bəs mənə nə vaxt əzab yollayacaq? Mənim bu qədər günahlarımın qarşılığında mənim əzabımın vaxtım mənə desin və yaxud da mənə niyə əzab yollamır deyə. Həzrət Musa aleyhisselam gəlir Tur-i Sinaya, danışır, Allahla həm söhbət olur və xitabın bitirib qayıdarkən Hatifdən səda gəlir Tur-i Sina vasitəsilə Allahdan ki, ya Musa, başqa bir deyəcəyin söz, Həzrət Musa həya eləyir Allaha, onun, o kişinin sözün desin ki, niyə əzab yollamır və yaxud da buyurur ki, bir sözün qalmadı, sənə sifariş edən olmayıb mı? Buyurur ki, mənim Rəbbim olub, amma həya edirəm o sözü sənə deyəm, xəcalət çəkirəm. Buyurur ki, sən qayıt ona de ki, elə ən böyük əzab, ən böyük əzab ona mənim mənəvi dadımı dadmamasıdır. Mənim o, mənimlə həm söhbətin ləzzətini. Yəqin ki, əlhamdülillah burada əyləşənlər hər biri ibadət əhlidir. İnsan ibadətdə Allahla həqiqi mənada həm söhbət olanda, danışanda insanın ruhu dincəlir, insanın ruhu sakitləşir. Yəni, bəzən görürsən ki, bir vərdiş halı da ala bilər. Axı, namazdan məqsəd, Allah buyurur ki, İnnə salata tənha ənil fəhşai vəl münkər və lə zikrullahu əkbar min kulli şey. Namaz insanı çirkinliklərdən, pisliklərdən saxlayar və Allahı zikr etmək hər bir şeydən üstündür. Çünki Allah hər bir şeydən üstün varlıqdır deyə. Bəzən ola bilər o mənəvi dadı dadmayaq. Dada bilməmək də bizim günahımızdan irəli gələr. İnsanın ruhu çirkablansa, çirkaba günahla qaralsa, namazın o mənəvi dadını dada bilməz.